Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri, xoş gördük sizi. Qısaca bir sevgililər günündən bağlı fikirlərimi bildirmək istədim. Bilirsiniz, bugün Azərbaycan tarixinin ən möhtəşəm və ən önəmli günlərindən biridir əziz tamaşaçılar və bugün sevgililər günüdür. Sevgililər günü bizdə digər ölkələrdə və digər mədəniyyətlərdə olduğu kimi hər hansı bir başqa meyarlar üzərinə deyil. Sevgililər günü bizdə Azərbaycan xalqının tarixinlə iç-içə keçən, Azərbaycan xalqını mütəşəkkil bir millətə çevirən və çevirməyi hədəfləyən və nəticəsində müstəqil Azərbaycan Respublikasının qurulduğu böyük bir milli azadlıq hərəkatının içindən şırım kimi keçən günlərin tarixidir. Yəni, sevgililər günü elə alışa gəldi bir gənclə, bir deyək ki, gənc qızla, gənc oğlanın bir-birinə gül hədiyə etdiyi və öz duyğularını paylaşdığı sıradan bir gün deyil. Günün mahiyyəti var, günün son dərəcə ağır mənaları var. Biz Milli Azadlıq Hərəkatına başladıq 1988-ci ildə və Azərbaycan xalqı neçə milyon idiqsa, elə o qədər milyon da bu Milli Azadlıq Hərəkatının içində yer aldıq. Əslində, biz o zaman daha, o zaman dəmir yumruğu iduq. Biz Azadlıq Meydanında 18 noyabrda, 17 noyabrda Milli Dirçəliş Hərəkatını başlattıq. Və Milli Dirçəliş Hərəkatında milyonlarla insan bax, həmin o dəmir yumruqlarını havalara qaldıraraq Qırmızı İmperiyanın caynaqlarından qurtarmaq yolunda mübarizə verdi. Biz bu mübarizənin və mücahidlərin nəticəsində apardıqları o böyük siyasətin nəticəsində, əziz tamaşaçılar, 1989-cu ildə Naxçıvan boyu və Azərbaycan-İran boyu sərhədləri qırıb sökərək imperiyadan yaxa qurtarmaq yolunda yeni bir həmlə başlattıq. 1989-cu ilin 31 dekabrı 1988-ci ilin 17 noyabrından doğulmuşdu. O böyük mübarizənin nəticəsində 1989-cu ildə biz sərhəd hərəkatını yaratdıq. Sərhəd hərəkatından 31 dekabrı çıxartdıq. 31 dekabr da bizim öz bayramımızdı 17 noyabr kimi. Təbii ki, ona qədər də daha böyük günlərimiz vardı, amma biz bu günlərin nəticəsində 1990-cı ilə gəldik. 89-cu ilin dekabrın 31-dən 19 gün keçmədən Qırmızı İmperiyanın ordusu, qanlı ordusu Azərbaycana, Bakıya daxil oldu və 20 yanvar soyqırımı törətdi. 20 yanvar soyqırımından və elan olunan fövqəladə vəziyyətdən də çıxaraq Azərbaycan xalqı şəhidlərini, o bilmirəm, o bizim rejissor indi hazır deyil hər halda o şəkilləri verməyə, 20 yanvarda milyonlarla insan çiyinlərində şəhidlərin tabutlarını götürüb Dağüstü Park deyilən əraziyə çıxartdıq və orada şəhidlər xiyabanı saldıq. Və həmin bu macəra, həmin bu böyük bir eşq və sevgi macərası və sevgililər gününün təməli əslində 1990-cı ilin 20 yanvarında qoyuldu və İlham Xırdalan qəbristanlığında dəfn olunmuşdu. Fərizə hesabladı. İlhamın cənazəsi Şəhidlər Xiyabanı qərarı alınandan sonra çıxarılıb Şəhidlər Xiyabanına gətirilmək üçün evinə gətirildi və İlhamla Fərizə əslində onda qovuşdu. Fərizə elə İlhamın cənazəsinin evdən çıxacağı vaxtı hesablayıb qəsd elədi canına. Və dünya tarixinin əndər çox nadir hadisələrindən biri yaşandı, əziz tamaşaçılar. Fərizə ilə İlham bir yerdə Şəhidlər Xiyabanında dəfn olundu. Dünya tarixinin bəlkə də başqa bir misali yox, bəlkə də bir başqa bir misli yox. İlk qəbir Fərizə ilə başlayan bir qəbirdir. Biz o zaman 2003-cü ilin 16 fevralında təbii ki, aradan illər keçdi, aradan aylar keçdi. İlhamla Fərizəyə
sevgi məhəbbət abidəsi dedik, sevgi məhəbbət nağılı dedik, min illərin Leyli Məcnunu dedik. Amma eyni zamanda Azərbaycanda bir yad, bir mədəniyyət rişələnməyə başladı. Bəziləri grant naminə, bəziləri böyük dəstəklər naminə Valentin gününü Azərbaycana soxmağa və Valentin gününü Azərbaycanda inkişaf etdirməyə başladılar. Biz Xural qəzeti olaraq, Xuralın möhtəşəm kollektivi, Xuralın qızıl kollektivi olaraq mən o dostların hamısına münasibətlərin və onların indi yerləşdiyi məkanların, işlədiyi qurumların fərqliliyindən və hara olmasından asılı olmayaraq hər birinə sonsuz təşəkkürlərimi bildirirəm. Onlar mənimlə çiyin-çiyinə həftələrlə, illərlə, aylarla Sevgililər gününün Azərbaycana gəlməsi üçün əllərindən gələni elədilər. Və artıq bu Sevgililər günü Azərbaycanda bizim millətimizin, Azərbaycanlıların hamısının, Azərbaycan xalqlarının hamısının əziz günləridir. Ən əziz günlərindən biri də əziz tamaşaçılar. Mən tamaşaçılarımıza bu məsələ ilə bağlı yazılan ilk yazını təqdim edirəm. Deməli, 2003-cü ilin Xural qəzetində 07-020 sayılı 16-22 fevral tarixli Xural qəzetində dərc olunan ilk yazını sizə oxumaq istəyirəm. Tarixi baxımından da çox əhəmiyyətli bir məqamdır bu. Mən Azərbaycan gənclərinin diqqətinə o yazını təqdim edirəm. 30 iyun bizim sevgililər günü. Tanrı heç bir millətə belə gün göndərmədi. Niyyətin hara, mənzilin ora deyiblər. Xeyli vaxtdır, hətta illərə yaxındır ki, düşüncələrimizdə olan bir hadisənin il dönümü gəlir. Bu günü, məhz bu gün xatırlatmağa səbəb var. O da bu lənətə gəlmiş Valentin gününün gənclərimizə sevgililər günü kimi sırınmağa çalışılmasıdır. Nə olub? Min illərin o tayından bəri gələn Valentinlər elə əsrimizin rəhmətlik sabiri demiş. Anyaları, sonyaları deyilmi? Elədir, elədir ki, var. 1970-ci ilin avqustun 11-də anadan olub Fərizə. 1962-ci ilin iyunun 12-sində də İlham. Boya başa dolublar. Atalarının, analarının göz bəbəyi, sıradan gənclər və vətəndaşlar olublar. Sonra qarşı-qarşıya gəlib sevib, seviliblər. Bir-birini tapıb yar deyiblər. Bir-birinin yarısı olublar. Vaxt ötüb, zaman keçib, İlhamın ata-anası elçi düşüb Fərizə gilə gəlib. Allahın əmri Peyğəmbərin şəriəti ilə qız istəyiblər. Sevənləri ayırmaq olmaz ya, Fərizənin ata-anası da belə idi və 1989-cu ilin mart ayının 8-də əziz xələf və sevimli qızlarını İlham adlı bir ər oğlumuza verdiklərini bəyan ediblər. Qızın həsi verilib. 11 gün sonra 1989-cu ilin mart ayının 19-da nişan mərasimi keçirilib və tərəflər geniş şəkildə şadyanalıq edərək tariximizin bu mübarək gənclərini birləşdiriblər. Zaman su kimi axıb keçər deyiblər. Zaman su kimi axıb keçib 1989-cu il iyunun 11-də Fərizənin ata-anası Solmaz Şadlıq evində qız toyu keçiriblər. Bu, İlhamla Fərizənin çox həzin bir həyat hekayəsi dəziz tamışaçılar. Yəqin bilirlərmiş ki, qızlarının məhəbbəti Solmaz olacaq, solmayacaq. Oğul toyunun da vaxtı gəlib, İlhamın ata-anası da onun toyunu iyunun 30-da keçirib muradlarına çatıblar. Leyla Şadlıq evində. Yəqin bilirlərmiş ki, Leyli kimi vəfalı və sədaqətli bir dastan gəlir evlərinə. Kim bilə bilərdi ki, və nə qərib talidir ki, bu toy Leyla Şadlıq evinin açılış toyu olub. Beləcə bir-birinə qovuşub tamamlanan yaralar düz 6 ay şad xürrəm yaşayıblar. Düşmən başımızın üstünü alana kimi. 19-dan 20-si yanvara keçən gecə düşmən məmləkətə hücum edib. Liderləri və baş bilənləri gizlənən ölkənin ər oğulları küçələrdə döyüşə çıxıb, müstəqillik qazandırıb, baş ucaldıblar. İlham da onlardan biri və şəhid olanların içərisində onun da adı olub. Dərhal toplaşıb millətimizin bu
ər oğlunu Xırdalandakı qəbristanlıqda dəfn ediblər. İki gün keçib, qərara gələndə ki, şəhidləri sonradan Şəhidlər Xiyabanı adlanacaq müqəddəs məkanda torpağa versinlər, İlhamı da köçürmək məsələsi gündəmə çıxıb. Bu arada bir fərzəmiz də vardı ya, o da narahatdır. Dostu, sirdaşı, qardaşının yarı Səadət xanım danışır. Fərizə elə bil, başqa dünyada idi. Heç kim gözü görmürdü. Elə hey İlham, mən sənsiz yaşamayacağım, söz verirəm, gələcəyim deyirdi. Diqqətə almırdıq, deyirdi ki, keçib gedər. Məlum olanda ki, İlhamı da Şəhidlər Xiyabanında basdıracaqlar, özünə yer tapmırdı. Axşam idi, gördüm ki, sakitcə oturub, fikirləşdim ki, torpağın özü soyuq olar, yəqin sakitləşib. Tuşonka pişirdim ki, ye. Qışqırdı ki, İlhamın sevdiyi yeməyi verməmənə, onsuz yiyə bilmərəm. Qardaşı qucaqlayıb əzizlədi, bu dünyada könlün nə istəsə eləcəyəm. Bir alma olsa, torpağın altında olsa, tapıb sənə gətirəcəyəm, dedi. Yox, dedi Fərizə, ilhamsız yaşamayacağım. Axşam evə gedirdik, məni qucaqlayıb duz kimi yaladı. Söz ver ki, səhər saat 6-da burada olacaqsan, dedi. Söz verdim. Sən demə, mənimlə görüşüb vidalaşırmış. İlham Xırdalandakı məzardan çıxarılan gün səhər saat 5-6 radələrində qatı sirkə turşusu içib özünü öldürdü. İlhamla bir məzarda dəfn olunmaq, onu yalnız qoymaq istəmirdi. Yar yarını tənha qoymayıb. Bir yerdə getmək üçün Fərizə tariximizin ən möhtəşəm abidəsini yaradıb. Bilirmiş ki, İlhamı Dağüstü parkda dəfn edəcəklər və nə qərib bir talidir ki, bu park İlhamla Fərizənin ən çox sevdiyi və gəzintiyə çıxdığı park olub. Səadət xanım deyir ki, bir dəfə Dağüstü parka getmişdik. Fərizə deyir ki, nə gözəl yerdir. Səhər şəhər lap adamın ayaqlarının altındadır. Kaş ki, burada adamın bir evi ola. İlhamın orada bastırılacağını biləndə Fərizəyə dedim ki, gör, İlhamı harada bastıracaqlar? Sənin ən çox sevdiyin yerdə. Beləcə bir zamanlar ev tikmək və yaşamaq istədiyi parkda Fərizə İlhamla ev tikdi. Millətimizin ən müqəddəs və əzəmətli evini. İlk ev onlarındır. Artıq tariximizin ən şanlı və möhtəşəm binasıdır bura. Evlənənlər oranı ziyarət edir. Xeyr dua alır, əhd peyman bağlayırlar burada. Bura sevgililərin ziyarətgah və hesabat yeridir. Bəli, zəmanəmizin nə olduğu məlum olmayan bir bayramı çıxır. Ona Valentin gündə deyirlər. Onun da bir tarixi var və mən o tarixi yazmadım. Onu telekanallarımız bol-bol təbliğ etdilər. Qəzetlərimiz bol-bol yazdılar, ancaq yalandır, yanlışdır, səhv edirik, səhv edirlər. Bizim sevgililər günümüz İlham və Fərizənin ortaq xoşbəxt olduqları gündür. Hansı gün? 30 iyun, Vüsala qovuşduqları gün. Bundan böyük sevgililər günü olarmı? Biz bu günü sevgililər günü elan edirik. Bu, əziz tamaşaçılar, ilk yazıdır. İlk yazıdır. Ona qədər heç bir şey olmuyor. Heç kim heç nə bilmir. Ona görə bu gün biraz normal belə gəlməyə bilər, amma nəzərə alın ki, heç bir bu haqda söhbətin olmadığı gün ilk günün ilk yazısını oxuyuram sizə. Biz bugün sevgililər günü elan edirik, bu günü. Bu gün millətimizin o günlərindəndir ki, Tanrı heç bir millətə verməyib. Biz sevə bilirik, kişi kimi, qadın kimi sevə bilirik. Biz sevgimiz uğrunda dünya boyda imperiyalara, onlardan dünya boyda böyük ölümə meydan oxuya bilirik. Biz o millətin nümayəndələriyik ki, bir fərizəmiz milyonlarla qadınlardan üstün və əzəmətlidir. O zaman Dubai qadınlarından yazmışdım. Biz o millətin nümayəndələriyik ki, bir ilhamımız bir ölkəyə dəyər. Qadınlarımızın kişiləri kişi etdiyi millətik biz. Sevə bilirik. Onun yolunda ölə bilirik. Nəhəng və dəyərliyik biz. Sevgimizə və sevgilimizə sadiq qala bilirik biz. Fərizəmiz ər qız, ər gəlin, ər qadın, ər xanım.
İlhamımız er oğul, er kişi, er bey, er cavan ola bilir. Ola bilir bu məmləkətdə, qardaş, ola bilir. Dəyərlərin öldüyü, sevgilərin saxta və süni dünyamızda ləkələndiyi, dovşanın beli yəhərli at olaraq kişilədiyi, filin qarışqaya yenildiyi bu məmləkətdə başqa nə bizi bu qədər böyüdər ki? Hər gün üstümüzə yağan Dubai qadınları xəcalətinin qarşısında hansı ideoloji silahla çıxa bilərik? Hansı ideoloji silahla çıxa bilərik ki? Yoxdur bundan böyük silahımız. Bu silah həm də millətimizin min illərdən bəri axıb gələn şərəf və ləyaqət simvoludur. Fərizəni evindən çıxarıb gəlin göndərən bağda ana, bütün analar kimi ona gəlin getdiyi evdən də məzara getdiyini istəmişdi. Qızı anasının sözünü tutdu. Özünün, İlhamın, ailəsinin, millətinin və Azərbaycan gənclərinin başını uca etdi. Bizə tarix qoydu. Bu tarixi həqiqi tarixə çevirməyimizin zamanıdır. O qədər mühafizəkar deyiləm. Qoy kim istəyir və Valentin gününü də qeyd etsin. Amma millətimizin övladları bu günü seçməlidir. Bu gün Fərizə ilə İlhamın müsala qovuşduğu, Fərizənin İlhamının evini xanımı olduğu 30 iyun tarixidir. Elə bu günü də millətimizin gənclərinə ərməğan ediblər öz ölümləri ilə. Mən Fərizənin anası Bağda xalanın halallığını aldım. Allah rəhmət eləsin, Bağda xala bu gün haqq dünyasındadır. İlhamın valideynlərinin də halallığını alacağam. Allah rəhmət eləsin, Ofeliya ana da bu gün haqq dünyasındadır. Təbii ki, onun da halallığını aldıq. Bu millətin işi olduğuna görə onların səlahiyyətindən çıxdığını bilirəm. Bu müqəddəs günə etiraz etməyəcəklərini də bilirəm. Ancaq böyüklərin halallığı həm də bir ədəbərkan məsələsidir, edəcəyik. Çağrı. Xuralın bu işi təklif deyil. Qəzetimizin tələbi də deyil. Biz bunu millətimizin və tariximizin əmri kimi qiymətləndirir və elə də qəbul edirik. Bu, ulu və şanlı millətin əmridir. Yerinə yetirmək hamımızın vəzifəsidir. Buradan Azərbaycan prezidenti də başda olmaqla bütün dövlət orqanlarına, qəzet redaktorlarına, ictimai təşkilatlara, ziyalılara, vətəndaş və ələlxüsus gənclərə üst duran bu günə sahib çıxmalıyıq. Vəssalam. Bu bazar gününü Xural özü üçün iş günü elan edib. Onda 6-cı gün çıxırdıq. Bazar günü işləmirdik. Müraciətləri hazırlayıb məktubları yazacağıq. İmza vərəqlərini tərtib edib bu günün əbədləşməsi üçün təkliflərimizi planlaşdıracaq. Qarşıdan gələn həftənin 3-cü günü mətbuat konferansı keçirmək üçün imkan və yer axtaracaq. Hər zamanki sıxıntılar o zaman da vardı təbii ki. Qarşıdan gələn 30 iyun sevgililər gününüz mübarək olsun. Biz İlham və Fərizə kimi yaşamalı və ölməyi bacaran nəsil yetişdirməliyik. Bunun yolu sevgidən keçir. Sevməyən ölə bilməz. O qədər sevmək lazımdır ki, uğrunda ölmək mümkün olsun Fərizə kimi. Elə sevmək lazımdır ki, uğrunda ölünsün İlham kimi. Hazırsınız mı, əziz gənclər? Bu ilk yazı idi Xural qəzetində. Əvəz Zeynallı, Xural qəzeti 07-020-16-22 fevral 2003-cü il və dərhal sonra Prezident Heydər Əliyevə müraciət elədik. Ondan sonra böyük bir marafon başladı, əziz tamaşaçılar. Hər kəs öz yerində durdu və təbii ki, bugünün əbədləşməsi üçün mən həbsə gedəndən sonra müəyyən müddətdə fasilələr oldu, yollar kəsildi. Ondan sonra da bizim bax bu qədər işlərimiz, bu qədər işin gücün arasında biz sevgililər gününü biraz sanki ikinci plana kimi getdi. Amma bu marafon bitməz. 18 ildir artıq, baxın, 18 ildir sevgililər günü qeyd edirik. Həmişə 30 iyundə sevgililər günü gəzintisi eləmişik. İndən sonra da bu günlərin əbədləşməsi üçün əlimizdən gələn eləyəcəyik. Nə yaxşı ki, Tanrı millətimizə belə bir gün bəxş elədi. Və biləsiniz, dünyanın heç bir millətində belə bir gün yoxdur. Sevgililər gününüz mübarək olsun, əziz gənclər, əziz xalqımız. Təşəkkür edirəm və İlhamla Fərizənin ruhu şad olsun. Biz onların timsalında yeni
etibarlı, sədaqətli, sevgilərinə sadiq qalan nəsillər yetişdirməliyik. Təşəkkür edirəm.